Küləklər məkanı haradır? Bakıdır da. Səba nə deməkdir ərəbcə? Səba küləklər şəhəridir. Yəni küləklər eli. Hə? Deyir. Diqqət verin. Birinci ayəsində deyir. Bismillahirrahmanirrahim. Deyir. Göylərdəkilərin və yerdəkilərin hamısının sahibi olan Allah, Allaha həmd olsun. Ahirətə də həmd ona məxsusdur. O müdrikdir, xəbərdardır. Bu bizə bəllidir. İkinci ayəsidir. O yerə girəni, o Allah, yerə girəni, girəni də, oradan çıxanı da, göydən düşəni də, oraya qalxanı da bilir. O rəhmlidir və bağışlayandır. Mən Quran-ı Kərimdə bunu rəşifrabat elədim. Necə başa düşək bunu ki, yerə girəni də və oradan çıxanı da. Nədir bu yerə girəni? Totsamı duh qatora Allah Taala o ruhları, təmiz pak ruhları ki göndərir ki, bura ki girir və buradan da çıxır. Biri zərdüşdür. Onlardan biri. Yəni artıq o şey. Və nə idi ondan sonra da? Ondan sonra girəni də, çıxanı da və deyirəm, göydən düşəni də oraya nə? Hə. Oraya qalxan da bilir. Qalxanı da bilir. Yəni nə düşdü göydən yer üzünə? Hələ Quran düşməmişdi. Nə düşdü göy üzündən yerə? Həmin o duh dedi ki, ruh göndərmişdi. O ruhla nə göndərmişdi? Yəni, bu muğamın özüdür. Yəni Allaha ibadət hansı vasitə normaldır? Əməllə. Əməl nədir? İstərsən sözlə dua ilə, istərsən əməlinlə dua ilə, istərsən elminlə dua ilə. Yəni bunlar üçü bir-birinə bağlı olan şeydir. Elm əsas əməldir, dua əməldir və yaxud da ki, bunların üçünü bir yerdə birləşdirən musiqinin özü. Yəni o musiqisiz mümkün deyil ibadət eləyəsən. Nə düşmüşdür yerizlə? Musiqi. Nə ilə biz ora qaldırdıq onu? Allaha nə ilə gedir bizim səsimiz çatır? Musiqi ilə. Musiqisiz Allaha bizim səsimiz çatmır. Yəni Quran-ı Kərimi oxuyanda deyir, Bismillahirrahmanirrahim, elhamdülillah. Deyir, Bismillahirrahmanirrahim, elhamdülillah, Rabbil aləmin. O yerə göndərdiyini nə ilə qəbul eləyir? Göndərdiyi ilə, onu ilə qəbul eləyir. Bax, budur musiqin, artıq Rəşid Rukun ilə gitməli, həmin o istina buradadır ki, yəni Allah-u Teala ən pak məqamı verir bizə, həmin siz deyilir, o ruhun paklığını, yəni biz belə deyək, musiqi, yəni bunların dediyi, fikirləşdiyi musiqi yox, yəni bunlar deyəndə müəyyən insanların, biz bu musiqinin özünü elmi bir tərəfdir. Yaxınlaşa bilərik. Hansı səslərlə, bayaq bilmə, hansı səslərlə, hansı ölçüdə, nə formada. Bu, burada deyir, deyir, kafirlər o saat bizə gəlməyəcəkdir, dedilər. O saat, həmin o saat ki var, bizə gəlməyəcək. Kimlər idi kafirlər? Yeryüzündə götürək ki, muğamara düşdü. Və digər yerlərə ki, düşmədi yerlər, hamısı kafirlər. Hamısı bugünə Quranı da qəbul eləmir. Və yaxud da qəbul edilsələr də, bunlar parçalanmaya gedir. Kimlərə parçalanır? Bayaq dedi ki, məsələn, biz, o duh bizdədir, müəyyən onu gəlirlər, o gələnlər var idi ki, onu da razbrasət edirlər. Yəni, Quran-ı Kərim Allahdan göndərilibsə də, o insanlar gəlmək istəsə kafirdir. Ona görə ki, onlar başlayıqlar təriqətlər yaratmağa, İslamda təfriqələr yaradırlar filan. Yəni, bu artıq özü kafirliyə aparır. Kafirlik nəyə deyilir ki? Əstəğfurullah, teki içki içənə kafirdir. Xeyr, Allahın dediyinə şərik qoşdursa, sən özündən Allahlıq elədinsə, Allahın adı ilə danışdursa mənimlə ki, yox, Allah belə deyib, artıq vahabili elədinsə oldum sən ki, kafir. Deməli, mənim məqsədim nədir? De onlara. Xeyr, qeybi bilən Rəbbimə and olsun ki, o mütləq sizi haqlayacaqdır. Göylərdə və yerdə zərrə qədər olan bir şey də ondan gizli qalmaz. Qalmaz, bundan daha kiçik və daha böyük elə, kiçik, bundan kiçik və bundan böyükdür elə bir şey yoxdur. Üzr istəyirəm, elə bir şey yoxdur ki, açıq aydın
yazıda olmasın. Aha, hansı yazıda? Hansı yazıda? Burada yazıda artıq ayrılır. Yazıda olmasın. Təkcə Quran-ı Kərimdə mi? Axı, biz bayaqları danışdıq. O ruhun gəlmə tarixçəsi var da. Ruhun gəlmə tarixçəsini artıq bizə yazı göndərir. Təkcə bu Quran-ı Kərim deyil axı. Quran-ı Kərim, əziyyə biz kitablarla saysaq, onları çox şeylər araşdıra bilərik. Bu hansı yazıda? O yazı ki, Allah yazıb. Nədir o yazı? Bayaq dedi, bak birinci ayədə dedi ki, bizə ki, yerə göndərəni də yerdən yerə endirdiyi də yerdən qalxanı da. Və yazı odur. Yəni bizim muğam sistemimiz. Yəni bayaq dedi ki, muğamın içində bütün elmlər birləşir. Yəni bu birlikdə, bütövlükdə bu muğam sistemi əmələ gətirir. İndi mən gəlmək istəyirəm 10-cu ayəyə. 10-cu ayədə verir ki, bizə göstərilir ki, məgər, hə, əcəba, 8-ci ayə, əcəba o Allahın əleyhinə yalan mı quraşdırır? Bəlkə onda divanəlik var. Xeyr, ahirətə inanmayanlar əzaba düçar olacaq, dərin bir azğınlıq içində qalacaqlar. Təbii ki, qalırlar, azğınlıq içərisində. 9-da deyir, məgər onlar göydə və yerdə qarşılarına və arxalarına baxmırlar mı? Yəni, özlərindən əvvəlkilər gələnlərə və yaxud da özlərindən gələn sonralara gedəcəklər. Əgər istəsək, onları yerə batırar və yaxud da göyün bir parçasını onların başına endirərik. Aha, bu qobustanın özəllə endirilmədi mi başlarına? Həmin o yerə endirdi həmin daşları. Sonra da başlarına uçurdu. Həmin ayədir, verir Allah Teala. Bunu artıq göz qabağındadır, bunu başqa cür xırdalamaq mümkün deyil. O məkanları arda deyir, dedin. Məkanları şey deyir, nədir, əsas Ziyə Bünyadovdadır. İndi görün burada verəcəksə, deyir ki, şübhəsiz ki, bunda tövbə edib Allaha qayıdan hər bir qul üçün ibrət vardır. İndi deyir 10-cu ayə, Sanqılam ayə, birinci başlayır. Biz Davuda özümüzdən bir, burada lütf deyir, amma orada deyir, bir ruzi lütf etdik. Biz özümüzdən bir lütf bəxş etdik, bəxşdür. Əslində, bir ruzi lütf etdik. Bəxş başqa şeydir, lütf başqa şeydir. Lütf etdik və buyurduk. Ey dağlar və ey quşlar, onunla birlikdə Allahın şəninə təriflər deyin. Yəni, ibadətimizi Davudun göndərdiyimiz ruzi ilə deyil. Biz dəmiri onun üçün yumşaltdıq. Mən keçən dəbə Farizlə də sənlə söhbət edəndə mən burada açıqladım ki, dəmir nədir? Mikail məhəm, siz də məndən də yaxşı bilirsiniz bunu. Yer üzündə ən qədim alətlər var ki, Çin mədəniyyətində də qalıb, bizdə də var, müəyyən xristiyan aləmindən də keçib, kilsələrdə olan zəngilər, yəni vurulan zəngilər, ritimlər və səs. Kala-kala, konqlar xüsusi, böyük Çin döyüşlərində, indi bu Çində qalıb, bizdə müəyyən şeylər etib. Bunlar hamısı dəmirdən idi. Poladdan da möhkəm dəmirdir ki, onun polad dərəcəsində, məsələn, onu qızdırsan, o polad tez əriyər, nəinki onlar. Yəni, onlardan səs alırdılar. Nə idi o? Musiqi idi də. Kala-kala idi, musiqi idi də. Yəni o dəmirləri deyil, biz ona dəmiri əritməyə öyrətdik. O nə demək istəyir burada Allah Teala? Hə, dəmiri əritdiyinə elə tüfəng çəkdi? Yox, yəni musiqi aləmincə birinci orada həm ritimdən vururdular, həm artıq o səslər əmələ gəlir. Həm də Davud birinci gözəl bir səsi olur. Hə, dedi də, lütf elədi, ruzi. Və deyir ki, ey dağlar, ey quşlar və ey dağlar Davudun səsinə səs verib, onunla Allaha ibadət edin. Onunla Allahın şəninə, nə idi Allahın şəninə oxunan? Fərqi yoxdur, bugün Quranda onu Allahın şəninə oxunur. Bugün hər şey, deməm, muğam Allahın şəninə oxunmalıdır. Paçılıqla, doxur. Amma mən sual verirəm indi, bu sual doxur. Niyə ey quşlar və ey dağlar, niyə demir ey insanlar? Sual doxur burada. Məqsəd nə idi? Ey quşlar, və ey dağlar,
Burada məqsəd bir şey idi, Mücahid müəllim. Mən bunu tez xırdalayacağam. Bu məqsəd odur ki, bizdə rayalda nə qədərdir oktavada? 8 nə qədərdir deyirlər, 9-dur deyirlər, amma əsas 7 oktavadır. Yəni əsas 7 oktavadır. Dağlar, ən hündür dağlar, o dağlar ki, daha başı dəyir zirvələrə. Təbii ki, onun arasında səbadır axı burada. Küləklər əsəndə hansı səslər verir? Həmin o qalın ən oldu, ən aşağı. Subkontur səsləri. O səsləri verir. Və quşlar da ən axırıncı, 7-ci oktavanı verir. Deməli, bizə göstərdi ki, bu oktava nə qədərdir? Quşların ən zil səsləri quşların səsidir. Yəni, yer üzündə. Ən bəm səslər də, subkontur səslər, o dağların arasında külək əsəndə orada qulağısın. Onları işitərsiniz. Ha, bu idi. Pifagor eşitlərdi. O bayağı dediğin. Onu necə eşitdi? Və niyə quşlar, niyə dağlar dedi? İkisi də insanlardan yuxardadılar. İkisi də Allaha yaxın məqamdadılar. Yuxarı məqamdadılar. Deməli, insanla Allahın arasında o duxovlu prostrans vardırlar. Yəni, onlar bizdən daha çox onu hiss edirlər. Yerdən əgər oxunarsa, ona görə bəzi deyirdi ki, gözəl bir müəyyən yazılar olur ki, deyir, elə oxudu ki, deyir, quşlar onun səsinə səs verdi oxudu. Yəni, dağlardan... Dağlardan əks sadalar gəlir. Yəni, bu artıq bu musiqi deyə, bizə bunu onlar heç vaxt dərk eləməyəcək. Başa sal, sonda deyəcək yox, elə şey yoxdur, ağzımıza gələn danışmıyor. Yəni, bu artıq bizim o işimizin içində olan... Necə istəyirsən fırlatdığına budur ya. Bundan başqa verir, nə vermişdi Davuda, onda mollaya sual verirəm, nə vermişdi Davuda? Ləhn Davud idi ya, oxma. Və burada çox oxumayacağım, sonra deyib, buyurduq, geniş zirəhlər düzəlt və halqaları toxuduqda ölçüyə rəyət et. Nə idi o halqalar? Mərağəyə verir də halqaları, musiqi notlarıdır da. Düzgün ölçüyə riayət elə. Yəni o səslərin düzgün riayət elə. Və zirək nədir? Hə? Zirək. Zirək sənin o musiqi aləmində. Elə alətin özü zirəkdir də. Yəni hər hansı bir şeyə zirək çəldirsin. Rayal varsa, məsəl üçün əli götürək, rayal varsa. Rayal böyük zirəkdir də musiqi aləmində. Tar böyük zirəkdir də musiqi aləmində. Yəni, indi ələ... Yəni, mollaya qarşı kimsə ağzına necə gəldi oxuya bilməz, zirəkdir ona qarşı. İndi ələ səs silahları da var. Yox, mən onu demirəm. Deyirəm ki, zirək odur ki, yəni bir var ağzına gələni yiyəsən. Rəmzi mənada. Rəmzi mənada. Yəni, sən zirək nədir? Biz nə deyirik? Deyirik ki, konservatizm var da müəyyən qədər də, düzdür musiqidə. Biz o konservatizmi saxlamalıyıq. Zirək odur konservatizmdir. Yəni, müəyyən qədər Allahın verdiyindən o tərəfə çıxma. Çıxmışıq bu günləri, nə gün açmışıq? Baba ya, elə bir saat bundan qabaq, iki saat bundan qabaq danışdırılamış, hamısı onu tamamlayırız. Və bu göstərdi burada ki, bu zirək, o zirək paltar zirəkindən deyil. Yəni hər şeydən, o gic-gic şeylərdə, müəyyən, belə deyək də, profanik prinsipləri, bizə, yəni güya biz Eurovision elədik, görmün, elədik, amma mənası olmayan şey, sən buna zirək durun gün. Buna da Arif Baba belə oxudu, Alim Qasımov belə oxudu, Mahmud belə çaldı. Sən bax ki, bu əsas nədir? Əsası götür. Yəni bayaq dedi ki, kök qanımıza o şəxslər ki, o insanlar ki, qaldılar, onlar köklə verildi. Bayaq Mükəmin Məhəmdə vurguladı ki, o insanlar bunun davamçısı və bunu təzədən yayıcıları olacaqlar. O 70-80% təzədən o qanında olmayanlar gəlib təbii ki, buna maniyyətçilər, ağızlarına gələnə eləyəcəklər. Nə istəyirsin deyə yaralanacaqlar, bütün körləyəcəklər, vurub dağıdacaqlar. Və Süleymanı da, həmçinin mən istəmirəm çox sizi incidim, ki, Süleymanı da verdi və Süleymanı nə verdi? Dedi ki, Süleymanı da biz misi əritməyə öyrətdik. Süleyman da Ləhni Davud bildi ki, səsi ilə. Süleyman nə ilə? Tütəyi ilə. Tütəyi nədir? O da nəfəsdir. Artıq amma alətə çevrilmiş. Yəni, buradakı nəfəs yox, alətə çevrilmiş nəfəsdir. Və burada nədir? Siz, Mükəmin müəllim, məndən də yaxşı bilirsiniz də. Dünyada, istəyir Avropa, xristiyan sistemində, istəyir müsəlman sistemində, dünyada nə qədər güclü musiqi aləti var, yəni müştüklü musiqi aləti var, müştüklə olan musiqi, hamısı misdəndir.
Mis olmasa o səsdən olmayacaq. Deməli onu da misə əritmə öyrətdi. Deməli mis alətlər, nəfəsli alətlər yanındadır. Tütək müşri ilə olandı. Ney müşrisizdir? Yəni birbaşa boş şeydə o insanın nəfəsidir. Amma tütəkdə isə müşrikdən səs bu səsləri alır. Bütün nə qədər ki hansı alət var ki misdən deyil? Varmı elə bir alət? Hamısı misdən? Bütün dünyada olan ən güclü yəni lazım o ki demək olar ki kimin o tütəklərdə misi də o yaradır. Kimin səsi yox, yəni Süleymanın səs vermir. Ona görə amma Süleymana verilən Davudda verilən bilik də Süleymana da verilir. Yəni o musiqi içinə də verilir. Yəni ruzi içinə də verilir. Ruzi, amma biri səslə. Biri səslə. Mənim alim qədər səsim yoxdur. Mən onu amma mənim səsim əlimdəki alətimdir. Mən elə səsləndirəm ki, alim olur səsim. Onu nəzərdə tutub. Burada prinsip nə olur? Nəfəsli alət, səs, nəfəsli alət, yəni canlı səs, üzr istəyirəm. Yəni canlı nəfəs. Bir də nəfəsli alət, bir də zərb aləti. Yəni bu üç şey əsas götürüldü. Yəni bundan ötürü və ona görə də o da dedim ki, ney aləti ilə qaval aləti, yəni dəf aləti. Bir də oxu. Bu üçü çox yəni nə sayılır? Halal sayılandır. Yəni yer üzündə halal sayılan, İslamda da istirahat edirsən, bu üçü əsas sayılır. Bunlar üçü də qədim sayılır, yəni yaranmış üçün sayılır. Və burada həmin o yerlərdə deyir ki, həqiqətən Rəbbin istədiyi qullarına ruzisini bol edər. Hansı ruzisini? Həmin ruzidan gedir. Həqiqətən, həqiqətən Rəbbin istədiyi qullarına ruzisini bol edər. İstəmədiyinə də onu azaldar. Artıq həmin o muğamı ki verib bizə, o kimdə ki ağıl dərəcəsindən bollaşır, o qullar tək-tək olur. Onlar ki istəmir o qollarını, onlara verir o musiqini. Amma nə edir? Azaldır da. Nəyə azaldır? İrfanı azaldır orada. Yəni irfan azdır. İrfan yoxdur artıq. Allah'a ibadət yoxdur. Onun çaldığında irfan yoxdur. Boş-boşunadır, deyindir. Və deyir ki, bu günümüzdə bizə xeyir var. Burada hərçənd ki biz onlara oxuyub öyrənmələri üçün burada deyir ki, ayələrimiz onlara açıq aydın oxuduğu zaman ayələrimiz, yəni bu ayələr onlara açıq aydın oxuduğu zaman bu ancaq sizi atalarınızın ibadət etdiklərindən göndərmək istəyən bir adamdır, dedilər. Onlar bu uydurma yalanlardan başqa bir şey deyildir. Yəni bu kimlərdən nəzər tutur? Yəni necə ki Davuda göndərmişdi, mən keçən dəfə də biraz vurğuladım. Mən Səmərqənddə gedə çıxış eləyəndə mənim çıxışım oldu. Davud həmin bu ayəni göstərdi, 10-cu ayəni. Və göstərdim ki Davud peyğəmbərə göndərilmişdir, amma Davuddan qabaq Zərdüşt var idi. Yəni artıq o elm Zərdüşdə verilmişdi. Və insanlara təzədən o Zərdüşü təsdiq eləmək üçün Allah Taala Davuda verdi ki, yəni görün, baba həmin oldu ki Zərdüşdə verdiyimdir. Babalarınızdan, sizindir babalarınızdan. Amma həmin ayə ora gəlir çıxır. Və bu ayəni də göstərdim orada. Əsaslandırdım. Ki deməsinlər ki, hər şey Davuddan başlayır, Zərdüşdə heç nə yoxdur, ya sizə aid deyil. Davud da təbii ki Yəhudidir deyənə, onu Yəhudi kimi qəbul edəcəklər ki, abi Yəhudilərdir. Və Davuda verildi, hansı Davuda lütf olundu. Amma Zərdüşt ilə göndərilmişdi o. Artıq Zərdüşdə var idi. Zərdüşt onu eləmişdi. Milyon il qabaqdan eləmişdi. Minillər qabaq eləmişdi onu. İndi gəlir çıxır ona, üzr istəyirəm, milyon deyirəm, şey, min il qabaqdan... 100 millər. Evet, gəlir 100 millər gəlir çıxır orada, minillərlə. Deməli, deyir ki, deyərlər, kafirlərə haqq gəldikdə onun barəsində bu yalnız açıq aydın bir sehirdir, deyərlər. Yəni, siz bizə sehirbazlıq edirsiniz. Nəyisə bacarırsınız, nəyisə edirsiniz, buna bir sehirbazlıq kimi baxırlar. Və hərçənd ki, biz onlara oxuyub öyrənmələri üçün bir kitab verməmişdik.
Hərçəndir ki, biz onlara oxuyub öyrənmələri üçün bir kitab verməmişdik kimlərə? Yəni o ki, kimlər deyin ki, siz sehr, yəni yəzərdüşdürlər. Yəni bunlar kitab verilməmişdi onlara, yəni Quran-ı Kərim kimi. Yəni kitabı göndərməmişdi. Amma onların üzərinə verilmişdi. Bu sehr deyirdi, Allah Taala onlara vermişdi. Siz isə gözünüz bu kitab verilsin, sonra bu kitabda varsa var. O bizim alimlərimiz. Deyir, filan kəs yazıb orada, yazmıyorsa bu qəbul eləmirəm. Ha. Deməli, bir kitab verilməmişdik və səndən əvvəl də onlara bir xəbərdarlıq edən göndərməmişdik. Yəni, hələ Məhəmməd kimi, sallallahu aleyhi ve sellem kimi bir şəxs göndərməmişdik. Yəni, onlara nə vermişdik, vermişdik. Onlardan əvvəlkilər də elçilərimizi yalancı hesab etmişlər. Müşriklər onlara verdiklərimizin onda birini belə əldə etməmişlər. Lakin onlar mənim elçilərimi yalancı saydılar. Görəydin, mənim onları həlak etməyim necə oldu? Hansı elçiləri? Zərdüşt elçiydi. Yəni, o sahədə olan elçilərdən gedir söhbət. Söhbət kitab elçilərin, proroklar idi. Yəni, göndər.